Hər vaxtınız xeyirli olsun günə. Təhsildə sən efiri ilə davam edirik. Gününüz xeyirli, uğurlu və bərəkətli olsun. Hər efir olduğu kimi xaricdə təhsildən danışırıq. Bu dəfə Türkiyədə təhsildən danışırıq. Türkiyədə, qardaş ölkədə təhsildən danışdıqda ağla gələn ilk təhsil mərkəzi təbii ki, Beynəlxalq Təhsil Mərkəzidir. Beynəlxalq Təhsil Mərkəzi Azərbaycanda 7 ildir fəaliyyət göstərir və öz dəsti xətti ilə seçilir. Çünki bir çox üstünlükləri var. Mən qısaca məlumat verəcəm. Ətraflı şəkildə onların rəhbəri sizə məlumat verəcək. Qısa şəkildə onu deyim ki, öz məzunları ilə, məzunlarının işlə təmin etmələrinə görə və hazırda da yeni bir təklifləri, kampaniyaları var və düşünürəm ki, ölkədə böyük bir sensasiya doğuracaq. Belə ki, artıq Beynəlxalq Təhsil Mərkəzi təqaüd proqramı verir 50 tələbəsinə. 50 onların imzası ilə gedən Azərbaycanlı tələbəyə təqaüd proqramı ayrılır. Hələ bununla da bitmir. Həmin o tələbələr işlə də, stajla da təmin olunacaqlar. Daha sonra da istərsə, həmin o şirkətlərdə işlə də təmin oluna bilərlər. Bu da bitmir. Bu il 50 tələbə, gələn il isə 500 tələbə ilə xidmətinizdədir. Beynəlxalq Təhsil Mərkəzi gənclərin xaricdə təhsil almasına, mariflənməsinə, inkişafına öz töhfələrini verməyi hədəfləyən qurumdur. Qurulduğu gündən etibarən gənclərin, uşaqların təhsil və karyera yolunda xəyallarını gerçəkləşdirir. İlk addımlarına 2014-cü ildən başlayan Beynəlxalq Təhsil Mərkəzi şirkət olaraq 2017-ci ildə fəaliyyətə başlayıb. Fəaliyyəti dövründə Türkiyənin bir çox universitetlərinə bakalavr, magistratura, doktorantura üzrə əyani, qiyabi və distant təhsil üçün yüzlərlə tələbə göndərir. Bununla da kifayətlənməyən Beynəlxalq Təhsil Mərkəzi 2019-cu ildən etibarən 100, SAT, IELTS, TOEFL, TYS, Olimpiada üzrə hazırlıq proqramlarına start verib. 100, Riyaziyyat və Məntiq, SAT, Riyaziyyat və İngilis dili hazırlığından ibarət qəbul proqramıdır. IELTS, TOEFL və TYS xarici ölkələrdə təhsil almaq üçün beynəlxalq dil sertifikatıdır. Bu cür hazırlıq proqramları gənclərimizin xarici ölkələrə qəbul olması üçün təşkil olunub. Mərkəz gənclərin düzgün ixtisasa yönəlməsinə faydalı olacağını düşünərək 2021-ci ildə Azərbaycanda ilk dəfə potensial dəyərləndirmə testi təqdim edib. Bu test sayəsində gənclər öz potensiallarının uyğun olduğu ixtisasları müəyyən edərək həmin sahə üzrə ixtisaslaşırlar. Dünyanın ən yaxşı universitetləri ilə əməkdaşlıq etməyi hədəfləyən Beynəlxalq Təhsil Mərkəzi dünyaya açılaraq hazırda Amerika, Almanya, Rusiya, Kanada, Polşa, Ukrayna, Latviya, Litva, Estoniya kimi ölkələrin universitetləri ilə əməkdaşlıq edir. Bununla yanaşı, 2023-cü ildə yalnız gənclərimizin deyil, həmçinin uşaqların təhsilinə fayda verən Koreyanın oyun ilə riyaziyyatı öyrənmək sistemi Azərbaycanda ilk dəfə Beynəlxalq Təhsil Mərkəzi tərəfindən təşkil olunub. Hazırda təhsil alan tələbələrimiz və təhsilini uğurla başa vuran məzunlarımız təcrübəmizin, insanların bizə olan güvəninin və hədəflərimizə çatmaqda olduğumuzun sübutudur. Qürurla deyə bilərik ki, hazırda məzunlarımız Azərbaycanda və digər ölkələrdə öz ixtisasları üzrə çalışırlar. Beynəlxalq Təhsil Mərkəzi. Sizin parlaq təhsiliniz uğurlu gələcəyinizdir. Belə ki, vaxt itirmədən Beynəlxalq Təhsil Mərkəzinin rəhbərini sizə təqdim etdim. Əslində, onun təqdimata ehtiyacı yoxdur. Hər efir sanki o da efirin aparıcısıdır. Ramal müəllim, Ramal Şəmşədli. Xoş gəlmişsiniz, Ramal müəllim. Necəsiniz? Çox sağ olun, Günə xanım. Təşəkkür edirəm. Yaxşı olasınız. Siz necəsiniz? Biz çox əlayıq. Sizin bu təqaüd proqramını eşitdikdən sonra həqiqətən çox xoş oldu. Çünki düşünürəm, bu bizim valideynlər üçün də çox gözəl bir dəstəkdir. Motivasiyadır abituriyyətlərə. Beləcə, Türkiyədə təhsil almaq istəyən bir çox abituriyyətlərimizin həvəsi artacaq, arzularını reallaşdıracaqlar və təqaüd proqramı elə bir şeydir ki, yəni hər bir tələbə kiçik bir məbləğ də olsa onlar üçün dəstək gördükdə sevinirlər və qeyd edim ki, heç də kiçik məbləğ deyil təqaüd proqramı, bunu da biləsiniz. İstərdim, ətraflı şəkildə ilə özünüz danışasınız bu barədə. Çox sağ olun, Günə xanım. Mən də bizi izləyən bütün tamaşaçılarımızı salamlayıram və hər kəsin günü uğurlu olsun deyirəm. Bəli, bizim Beynəlxalq Təhsil Mərkəzi bir ilik olaraq göndərdiyi öz tələbələrinə bu il 50 tələbəyə təqaüd verəcək. Bu təqaüd bir illik təqaüddür. Müəyyən miqdarda bir təqaüd olacaq. Və eyni zamanda həmin 50 nəfər yay tətilində birinci kursu bitirib gəldikdə Azərbaycanın indi o sürpriz olsun inşallah adını çəkməyək. Ən böyük şirkətlərində öz sahəsi üzrə. Bəli, bəli, bəli. Adını biz bilirik, yəni
Şok. O şirkətdə staj keçəcəklər və həmin şirkətlərdə rəsmi sertifikat əldə edəcəklər və həmin şirkətdə onların növbəti ilinin təqaüdünü verəcək. 50 tələbəmiz üçün bu nəzərdə tutulub və biz inşallah bunu ilk olaraq başlattıq və irəliləyən zamanlarda növbəti illərdə bu sayı 100, artıq minlərə çıxacaq. Səbəb odur ki, bunu tək Beynəlxalq Təhsil Mərkəzi verəcək bu təqaüdü. Xeyr. Beynəlxalq Təhsil Mərkəzinin partinin olduğu bilirsiniz ki, 150-dən çox fərqli-fərqli sahələrdə şirkətlər var. Bunlar inşaat şirkətidir, bunlar bank sektorudur, fərqli-fərqli sahələrdir. Həmin o şirkətlər də eyni zamanda bu təqaüd proqramına qoşulacaqlar və bizim Türkiyədə təhsil alan, bizim xəttimizdən gedən tələbələrə təqaüd verəcəklər. Amma bu ilki təqaüd proqramları sırf 50 tələbə üçün bizim öz göndərdiyimiz tələbələrə aiddir. Yəni valideynlərimiz başqa şirkətin vasitəsilə müraciət ediblər, onlar da müraciət edə bilərlərmi? Xeyr. Sadəcə bu Beynəlxalq Təhsil Mərkəzinin verdiyi bir təqaüddür və bundan da ancaq Beynəlxalq Təhsil Mərkəzinin vasitəsilə Türkiyədə təhsil alan tələbələr yarana bilər. Aha. Ramal müəllim, bizə efirimizə bir çox suallar gəlir müraciətlə bağlı. Bəzən olur ki, şagird başqa bir ölkədə bitirə bilər məktəbi. Əlində attestatı var. İstəyir ki, Türkiyəyə müraciət etsin. Sizə yaxınlaşa bilərmi? Bəli, əlbəttə bizə yaxınlaşa bilərlər. Bu gün bilirsiniz, artıq attestatla təhsil mövzusudur. Yəni attestatla təhsil deyəndə biz məsələn ona biraz ciddi yanaşmırıq. Diplomlar Azərbaycanda tanımır, attestatla nə təhsil olacaq, nə bilim nə. Həmin valideynlər inanın ki, Azərbaycanımızdakı universitetlər attestatla qəbul həyata keçirsə, elə birinci onun üzərə gedəcəklər ki, tez mənim övladım da getsin, ali təhsil alsın. Mən nə deyərdim? Attestatla təhsilə ciddi baxmayıb, övladını qardaş ölkə Türkiyə göndərməyən valideynlərdə mən bir nevi bəhanə axtarıram. Yəni bizim əgər məqsədimiz övladımıza təhsil verməkdirsə, bu övladımızın əlində önəmli bir sənəddir. Bundan qardaş ölkə deyir ki, gəlin mənim ölkəmdə təhsil alın. Bu attestatla sadəcə Azərbaycanın tələbələri gedib Türkiyədə təhsil alır. Xeyr, ən azı bir dənə universitetdə, dövlət universitetində 40-50 ölkədən tələbə orada təhsil alır. Və eyni proqram bizim Azərbaycanımız üçün də keçərlidir. Yəni, bilirsiniz, bizim ölkəmizdə də onlarla, yəni xarici ölkələrin vətəndaşları var ki, təhsil alır. Həm bakalavr, həm magistratura. Bunlar necə təhsil alır? Öz ölkəsələrində bitirdikləri orta məktəbin nəticələrlə təhsil alır, yoxsa bizim Dövlət İmtihan Mərkəzinin keçirdiyi imtihan nəticəsi də mi? Təbii ki, öz ölkələrində bitirdikləri attestatla təhsil alırlar ki, biz həmin universitetləri çətinliklə qəbul ola bilirik. Və eyni şey bizim üçün də şahid olunur. Yəni, bizim Türkiyə dövlət universitetlərində asanlıqla qəbul olduğumuz universitetlərə Türk vətəndaşları çox çətinliklə daxil olabilir. Bu şansı qardaş ölkə bizə tanıyıb, bu beynəlxalq bir proqramdır. Bundan maksimal dərəcədə yararlanmalıyıq. Yəni, baxın, biz övladımızı ilk dəfə orta məktəbə göndərdiyimizdə hansı xəyallarına göndəririk? Savadlı olsun, yaxşı məktəbi yüksək nəticələ bitirsin. Yəni, bir nevi biz məktəbə göndərməklə hədəfimiz övladımızın ali təhsil olmalıdır. Yəni, bir universitetdə oxumalıdır. Yəni, bu niyyətlə, arzu ilə göndərir hamı. Əgər mənim niyyətim, arzum o deyilsə, mən onda övladımı məktəbə niyə göndərirəm? Yəni, bu maraqlıdır. Yəni, mən bu yola çıxmışamsa, bu məqsədlə. Ola bilər, yəni, hansısa bir stresim ola bilər, həyəcanmı, panikamı, qorxumu. Baxın, bir uşaq, bir şagird və bu bizim araşdırmamızdır. İmtihana girəndə, inanın ki, imtihandakı suallardan başqa hər şey fikirləşir. Baxın, bal toplayamasam, atamana mənə nə deyər? Dostlarım mənə nə deyər? Hazırlaşdığım, məsələn, kurs, məktəb mənə nə deyə bilər? Sonra çevrə, mən bu qədər hazırlaşmışam, mənə hamı gözləyir. Və plus, belə bir şey də var ki, bizdə Azərbaycanda tələbə şagird artıq imtihan verəndə hamı soruşur. O da ciddi mənada bizim övladlarımızı psixolojik olaraq bunalıma soxur. Yəni ki, bunalıma salır. Yəni, fikirləşirlər ki, mən az nəticədə gələn kimi, inanın ki, həm valideyn pis duruma düşür, valideynlə də qat övladları pis duruma düşür. Biz bu nöqtədə övladımıza psixoloji dəstək verməliyik. Baxın, imtihandır, sərbəst girsin, qorxmasın. Ola bilər, hər kəs həyatda övladı üçün çalışır. Hər kəs istəyir, övladın gələcəyi yaxşı olsun. Kim deyir ki, mənim övladım Azərbaycanda universitetə daxil olmasa gələcək pis olacaq? Gələcək olmasa, artıq onun universitet kariyası bitdi. Kim deyir bunu? Bugün bizim yüzlərlə, hətta minlərlə xarici ölkələrdə təhsil alan tələbələrimiz var. Yəni, nə deməkdir? Onların həyat kariyaları pis olur. Əksinə daha yaxşı olur. Çünki fərqli bir ölkədə,
farklı kültürlerle tanış olur, artık bir xüsusi özünü özgüveni olur, məsuliyyəti olur ve bir şəxsiyyət kimi formalaşıb ölkəyə geri qayıdır. Ve bugün yüzlerle xarici ölkələrdə təhsil almış məzunlarımız var ki, yüksək vəzifələrdə də Azərbaycanda. Bu önəmsizdir mi? Təbii ki, önəmlidir. Biz istəyirik ki, bizim gənclərimiz, baxın, hər kəsin istedadı, hər kəsin qabiliyyəti eyni deyil. Valideynlərimiz deməsin, qonşumuz Seymur da hazırlığa gedirdi, Əli də hazırlığa gedirdi, onda getdi, bal yığdı, keçdi, sən bal toplaya bilmədin, eyni müəllimlə hazırlaşmışsan, eyni kurslar. Yəni demək istəyirəm odur ki, bizim ailədə övladlarımız var. Baxın, onların xasiyyətləri bir-birindən uyğun gəlirmi? Baxın, onların həvəsləri var. Evimizdə evladımız var, biri riyaziyyatı çox sevir, biri riyaziyyata nifrət edir. Biri humanitarı çox sevir, tarixi sevir, o birisi tarixə nifrət edir. Yəni, eyni atadan, eyni anadan dünyaya gəlmiş bir övladdır. Hər biri fərqlidir. Onda biz övladımızın yaxasından tutaq, yox, sən də riyaziyyatı sevməlisən. Bəli. Sən də tarixi sevməlisən, biz bunu deyək. Hərəsinin xasiyyəti fərqlidir. Bak, ona görə də biz övladlarımızı digər uşaqlarla müqayisə etməməliyik. Bu deməkdir ki, mənim övladım az bal toplayıb, potensial qabiliyyəti yoxdur. Əlbəttə ki, var. Bütün övladlarımız, bax, %80 elə potensial istedadlı olaraq dünyaya gəlir. Bəli. Yəni, əsas odur ki, onu aşılayıb, onu kəşf etmək lazımdır. Bəli, bəli. Onu kəşf etdikdən sonra təbii ki, bizim yavrularımız yaxşı yerdə təhsil ala bilirlər və gələcəkləri çox yaxşı olur. Uğurlu olur. Elə bu məqamda Beynəlxalq Təhsil Mərkəzinin hazırladığı maraqlı bir sujet var. İstərdim ki, onu da efirə verək və bir çox valideynlərimiz də o sujeti nəzərdə saxlayıb ona əməl etsinlər. Çünki həqiqətən övladın üzərinə nə qədər təzyiq etsəniz, bir o qədər də ondan nəticəni yaxşı almayacaqsınız. Sujetə baxmaqla məlumat əldə edəcəksiniz. Üçün əziyyət çəkirəm. Əziyyətim yerdə qalsa, məndən incimə. Əgər imtahandan keçə bilməsən, evə gəlmə. El aləm bizə nə deyə? Cəmaatın uşağı haralara qəbul edir? Heç nə yaza bilmədim. Ailəmə, müəllimlərimə, nə deyəcəm axı mən? Sənlə bağlı arzularım var. Türkiyədə təhsil, imtahansız qəbul. Bəli. Siz düzurlandasınız. Atestatla heç bir imtihan vermədən Türkiyənin ən yaxşı universitetlərində təhsil ala bilərsiniz. Hər il ali məktəbə qəbul imtihanlarından sonra topladığı zəif nəticəyə görə şagirdlər arasında intihara cəhd halları baş verir. Əziz valideynlər, təhsil çox önəmlidir. Ancaq ondan da vacib, sağlam və stresssiz gənclikdir. Beynəlxalq Təhsil Mərkəzi ilkin ödəniş etmədən Türkiyənin ən yaxşı universitetlərinə imtahansız atestat ilə qəbul imkanı yaradır sizə. Unutmayın ki, sizin parlaq təhsiliniz uğurlu gələcəyinizdir. Keçək digər bir məqama. Övladımızın potensialının üzə çıxmamağında səbəblərdən biri də deyərdim ki, ixtisas seçimidir. Düzdür mü, Rəman müəllim? Siz də bunu təsdiq edə bilərsiniz. İllərin ekspertisiz bu sahədə siz və bilirsiniz ki, ixtisas seçimi düzgün olmadıqda nələrə gətirir, çıxarır? İxtisas seçimi düzgün olmalıqda təbii ki, nəticələr göz qabağındadır. Yəni, bu ilki nəticələr odur ki, ixtisas seçimi düzgün deyil. Artıq bilirsiniz ki, bizim ölkəmizdə pilot məktəblər var, pilot siniflər. Pilot sinifləri nədir? Pilot sinifləri 9-cu sinifdən artıq ixtisas və qrup seçimi mərhələsi başlayır bizim şagirdlərimiz üçün. Bu bütün məktəblərdə yoxdur. Yəni, bir çox dövlət məktəblərində var. Pilot siniflərdə artıq bu şagird tibb sahəsində gedəcəksə, sırf tibbə aid ixtisaslar üzrə oxuyur. Təhsilini ona görə keçir. Digər fənlərdən artıq şagirdi məşğul etmək istəmirlər, yormurlar.
Və yaxud da ki, mühəndislik sahəsində gedəcək elə birinci qrup, bu səfər nə olur? Birinci qrupun sadəcə ixtisaslarını tədris olunur. Və bu da nədir? Bizim övladlarımızı inkişafa aparır. Bax, bizim də dediyimiz budur. Bugün, ola bilər mənim övladım pilot sinifdə olmuyor, bütün fənlər yüklənib, çaşqınlıq yaranır. Amma bizim övladımızda baza yaranır. Yəni, ola bilər mən kimyadan mütəxəssis olmaya bilərəm. Biz kimyadan və yaxud da ki, riyaziyyətdən, tarixdən necə yəni 17 yaşına gəlmiş olan mütəxəssis ola bilərəm? Necə yəni biz ondan %100 nəticə gözləyə bilərik? Yəni bu, biz %100 nəticəni kimdən gözləyə bilirik? Bilirsiniz, alimlərdən gözləyə bilərik, profesorlardan gözləyə bilərik, müəllimlərdən gözləyə bilərik. Yəni bu 17 yaşında bu uşağa biz yəni bir yandan məktəb, bir yandan hazırlıq, bir yandan ailə baskısı, bir yandan nə bilim nə, hamısı üstə gəlir və bunun çiyinlə o qədər yüklər yükülür ki. Və sonuçda da hər kəs hər şeyi o övladından gözləyir. Yəni, bütün sorumlu valideynə, mən səni yaxşı məktəbə qoydum, yaxşı hazırlığa qoydum, yaxşı nə bilim repetitor yanına göndərdim, sən gedib yığa bilmədən də neyiniyim? Biz hazırlığa qoymaqla, məktəbə qoymaqla övladımıza dəstək ola bilmirik. Yəni, bunu illərdir var bu problemimizdə. Biz övladımıza necə dəstək ola bilərik, bilirsiniz? Övladımızla dost olaraq, övladımızın bir istedadını, potensialını ortaya çıxartmalıyıq. Onun fikrini bir öyrənməliyik. Amma bu cür təəssüflər olsun ki, övladının fikrinə qulaq asan da yoxdur. Deyir, bu uşaqdır, bunun nə fikir ola bilər ki? Tamam, uşaqdır, bunun fikrinə qulaq asmıyor. Yaxşı, mən bir dənə sual ünvanlayıram bizi izləyən tamaşaçılarımıza. Övladınızın ixtisas seçimində kimlərlə və neçə nəfərlə məsləhətləşmişsiniz? Hər kəslə, övladdan başqa. Baxın, biz bununla hazırlaşırıq ki, Beynəlxalq Təhsil Mərkəzi bu sahədə regionlarda sorğu keçirsin, bunu eləyəcəyik. İnanın ki, bir dənə bəlkə də təhsil mütəxəssisindən məsləhətləşməyək. Bəli, ancaq qohumlarla. Qohum, əqrəbə, bu qonşu Əl-Abbas Samir bunu hazırlaşır, sən də onu hazırlaş, nə bilim, Vusal bunu hazırlaşdı, sən də bu qurba, elə ikiniz də bir yerdə gedib gələrsiniz. Amma çünki bu bizdə, biz bunu görürük, bizdə yüzlərlə müraciət var, hansı qurba hazırlaşmışsınız? Birinci qurba. Riyaziyyat fizika bazasına baxırıq, yoxdur, sıfır. Bəs niyə birinci qrup? Məllim, bilmirəm, atam dedi, birinci qrup hazırlaşır. Burada da ixtisas seçimi çox idi. Bizdə hamı bu sahəyə hazırlaşır. Bəli, amma bugün biz aidi bir dənə maşın alanda, inanın ki, bəlkə 100 yerinə məsləhət edirik. Hətta o maşın satanın qohum əqrəbəsini tanır. Bir tanışlıq tapırıq ki, bir dənə maşında nöqsanlar olar deməz, o tanışdığımızı bilsinlər, bizə o nöqsanı bildirsinlər. Bəs bu övlad, bu maşındır, əşyadır. Bəs bizim övladımız, övladımız əşya deyil, bunun talihinlə bağlı, gələcəyinlə bağlı biz niyə araşdırmalar aparmıraq, niyə psixologlar aparmıraq? Bugün təəssüflər olsun ki, psixolog adı çəkiləndə valideyn elə bilir ki, psixologa ancaq dəlilər gedir. Biz övladımızın istedadını ortaya çıxartmaq istəyirsək, mütləq şəkildə psixologlar aparmaq lazımdır. Amma yoxdur bu. Və ən əsası da biz niyə əlimizdən gəldiyincə dəstək olmağa çalışırıq. Bu problemi görmüşük. Mərkəzimizdə ixtisas dəyərləndirmə testi var. Bəli. Potensial dəyərləndirmə testi. Çox sadə suallar var. Siz bilirsiniz ki, Günay xanım, bəli, bizim efirə əvvəllər çıxartdığımız gənclərimiz var idi, tələbələrimiz. Hər biri başarılı idi mi? Başarılı idi. Hər biri Azərbaycanda nə qədər bal toplamışdı? Keçid balı keçə bilməmişdilər, çox az bal toplamışdı. Bəs necə oldu bunlar başarılı oldu? Çünki düzgün ixtisas seçimi var. Düzgün ixtisas seçimi bizi nəticəyə aparır. Hər zaman efirlərimdə deyirəm ki, niyə görə Beynəlxalq Təhsil Mərkəzini seçməlisiniz? Çünki sizə təqdim etdiyi xidmətlər o qədər üstün və qızıldan dəyərli məlumatlardır ki, deməli, potensial dəyərləndirmə testi var və Azərbaycanlı bir ilkdir. Biz adətən Azərbaycanlı valideynlər olaraq övladımızın yerinə hər qərarı veririk, ixtisaslı onun yerinə qərar veririk, hətta işləyəcəyi yeri ailə quracağı insanda. Amma ixtisasa dəymin, yaxınlaşın Beynəlxalq Təhsil Mərkəzinə sizin övladınızı, sizi yox, sizin övladınızı potensial dəyərləndirmə testindən keçirəcəklər. Bunun üçün xüsusi bilgiyə ehtiyac yoxdur. Sadə suallar verilir, həyatdan suallar verilir. Hətta efirlərin birində mən də etmişdim o testi. Mebel düzəldə bilirsinizmi? Kitab oxumağa həvəsiniz varmı? Qrafiklərlə, dizaynla işləyə bilirsinizmi? Hər hansı bir hesabat tuta bilirsinizmi? İlkin tibbi yardımla bağlı məlumatlarınız necədir? 3 cavab olaraq seçilir. Xoşum gəlmir, fərq etməz, xoşum gəlir. Bu 3 variantdan birini seçərik. Bu tip psixoloji, sadə həyatımızdan gündəlik sualların cavabını verirsiniz və bunlara əsasən də siz hansı ixtisası yönələ bilərsiniz? Onunla bağlı psixoloq və mütəxəssislər
işləyirlər o testin üzərinə, təbii ki, bir dahasına, növbəti dəfədə övladınızın özü ilə də bir danışıq aparırlar, nəyə həvəsi var, kim olmaq istəyir, gələcəkdə özün hansı istiqamətdə və harada görmək istəyir. Belə səadət potensial dəyərləndirmə testi Azərbaycanda yeganə olaraq beynəlxalq təhsil mərkəzindədir və bu testin nəticəsində uğurlu bir ixtisas seçib yollanırsınız Türkiyədə təhsilə. Bəli. Ramon müəllim, yollandıq, aha, Türkiyədə təhsil almağa gəlmişik. Bizi kim qarşılayır, nələr yaşayacaq, nələr olacaq? Gülxan, mən 2010-cu ildə Türkiyə Dövlət Universitetinə daxil olmuşam və bizim vaxtımızda bu tərz xidməti şirkətlər bizə belə yol göstərən qurumlar yox idi və bugün bizim artıq şagirdlər çox şanslıdır ki, bu sahədə yetərincə xidmət göstərən şirkətlər var. Orada biz getdiyimizə tək getmişdik, bizi qarşılan yox idi, özümüz soruşa-soruşa, maraqlana-maraqlana gedib bir nəticəyə çıxmışdıq və bizim için həqiqətən çətin olmuşdu. Amma bugün elə bir vəziyyətdir ki, artıq Beynəlxalq Təhsil Mərkəzi elə bir xidmət göstərir ki, tələbəmizin nöqtə qədər problemi yaranmır. Valideyn istər övladların yanında geçsin, getməsin. Bax, bizə müraciət edən tələbələrimiz var, hətta qəbullar gələn yüzlərlə tələbəmiz var, bəlkə də bizi izləyirlər. Hər şey, necə deyim, qaydaya uyğun, sürətli bir şəkildə, operativ bir şəkildə irəliləyir. Qəbul məktubu gəlir, qəbul məktubu rəsmi şəkildə Türkiyə eğitimi şu anda təsdiqlənilir. Hərbi çağırışa sənət vermək istəyən, hərbi komissarlara sənət vermək istəyənlər sənətini təqdim edir. Ondan sonra növbəti mərhələ başlayır, qruplar qurulur. Uşaqlarımızın Türkiyədə Türk dilindən bilirsiz imtihan verilir. Bu imtihanı Türkiyədə də verə bilərlər, Azərbaycanda da. Seçim təbii ki, özlərin arasındadır. Burada verənlər qrubu listəsi qurulur, rəsmi şəkildə rüsumu ödənilir. Hər kəs o türk dili imtihanına iştirak edir. Keçənlər bir də gedir Türkiyədə türk dili imtihanı vermirlər, birbaşa birinci kursdan başlayırlar. Olmayanlar da gedir orada imtihan verir, orada imtihanı keçib birinci kursdan başlayırlar. Bu türk dili imtihanı riyaziyyat, fizika, nə bilim, qramatik suallar deyil. Yəni, orada elə şeylər yoxdur, sadəcə günlük, yəni danışıqlarımız, mövzular haqqında bilgilərimiz, qarşı-qarşıya söhbət bunlardan ibarətdir və rahat imtihandır. Və daha sonra artıq 18-dən yaşı az olanlara məlumatlar verilir əvvəlcədən. Ata-ananın ölkədən çıxış icazəsi və doğum haqqında şəhadətnamənin apostili. Bunlar nəyə lazımdır? Bunlar bizim təcrübəmizdə var. Əvvəllər olub. Uşağın yaşı 17-dir, bilet alınır, havalimanına yollanırlar, artıq orada baxırlar, atana razılığı varmı, atana yoxdur axı. Yəni, getmir, uçmur. Yoxdursa, biz bunu göndərə bilmərik. Nə olur? Bilet batır burada, uşaq da məyəs olur. Yəni, problemlər yaranır. Bunu əvvəlcədən biz məlumatlandırırıq. Yaşı 18-dən aşağı olanların hər valideynsiz gedirlərsə, hər atananın razılığı olmalıdır. Və plus, yaşı 18-dən aşağıqsa, doğum haqqında şəhadətnamə apostil olmalıdır. Yoxsa orada yaşam oturum icazəsi vermirlər. Bunu etməyib getdiyimizdə biz oraya, bizi nə gözləyir? Bizdən göç idarəsi bizdən artıq həmən sənət istəyir. Həmən sənəti də biz təzən burada valideynimizə deyirik. Bu da müəyyən bir ay vaxt apar. Valideyn təzən o sənəti hazırlamalıdır. Çünki onun işi orada yarımçıq qalır, müraciət eləyə bilmir. Adam tapmalıdır, bunu oradan göndərsin. Yəni, bu uzun proseslərdir. Bütün sənətləşmə bizdə qaydasında gedir. Və biletlər müəyyənləşdirilir. Qruplar qurulur yenə. Xüsusi nümayəndələr təşkil olunur. Ən azı 4-5-dən nümayəndə təşkil olunur. Nümayəndə ilə təyyarə ilə uçurlar. Həmin Gürcüstana gedəcəklərsə Tiflisdə, Ankara ilə gedəcəklərsə Ankarada, Trabzonda. Qarşılanılır avtobuslar, servislər. Və həmin istiqamətə artıq uşaqlar transfer olunurlar. Orada da getdiklərində yataqxana əvvəlcədən hazır olur. Niyə? Çünki yataqxana əvvəlcədən müəyyən olunmasa uşaqlar harada qalmalıdır? Gedib küçədə yatası deyirlər ki, otellər də qalacaqlar. Otellər də nədir? Ödənişdədir. Yəni, ən azı bir uşağın oteldə 10 gün qalmağı, baxırıq ki, haradasa 1000-2000 manat məbləğində pul edir. Yataqxana da qalırlar müsafir qismində və yataqxana qeydiyyatlarını tamamlayırıq. Otaq yoldaşlarını müəyyənləşdiririk, ondan sonra başlayır universitet qeydiyyatları. Universitet qeydiyyatları olunur, yaşam icazəsi, oturum sığortası həll olunur və bütün proseslər hamısından nümayəndəmiz oradadır və hər şey nümayəndəmiz həll edir. Yəni, valideynimizin bununla bağlı nöqtələrdən narahatçılıq olmasın və daimidə nəzarət edilmək alın.
Bəli, birinci növbədə onu qeyd eləmək istəyirəm ki, ola bilər övladınıza əlaqə saxlayırsınız, dərsdə olur falan, heç bir əlaqə çatmır ona. Müraciət edirsiniz elə nümayəndələrə, nümayəndələr birbaşa sizi əlaqələndirəcəklər. Yataqxanalardan da biraz danışaq, məlumat verək, ödənişləri necə olur? Yataqxanaya görə xanım, hər kəsin büdcəsinə uyğun yataqxanalar var. Yəni orada yataqxanalar onu deyim ki, 4 ulduzlu, 5 ulduzlu otel komfortundadır. Dövlət yataqxanaları var, yüksək səviyyədədir, qiyməti daha münasibdir. Çünki dövlət yataqxanası ödənişin çox qismini dövlət ödəyir. Dövlət dəstəkli özəl yataqxanalar var ki, yataqxana nailə 300 manatsa, ən azından onun 50%-ni dövlət geri ödəyir tələbiyə. Bir də ki, özəl yataqxanalar var. Özəl yataqxan təbii ki, bu seçimimizə asılıdır. Otaqlarda 2 nəfər də qala bilər, 3 nəfərlik otaqlar var, 3 nəfərlik də, 4 nəfərlik də. Bu, yəni ödənişə görə dəyişir, seçim özümüzdən asılıdır. Yataqxanalarda yemək səhər, yemək axşam yeməyə daxildir. Günortanın universitet deyirlər. Bəli. Nəzarət də yüksək səviyyədədir. Yəni ondan bağlı valideynlərimizin narahatçılığı olmasın. Həm qız yataqxanaları eyni şəkildədir, həm də ki, oğlan yataqxanaları. Hər biri də ayrıdır. Deməli, keçək daha bir maraqlı suala. Deyirlər, Türkiyədə qəbul olmaq asandır, oxumaq çətindir, kəsilirlər övladlarımız imtihandan və geri göndərirlər Azərbaycana. Belə fikirlər var. Elə bir hal yoxdur, buna inanmasınlar, qovulma söhbəti. Bizim Azərbaycanımıza da tələbələrimiz oxuyur, kəsirlər qalır, universitetdən qovulurlar. Əlbəttə ki, qovulurlar, yəni ona görə narahatçılıqları olmasın. Elə bir şey yoxdur. 4 illik fakültəni vaxt verilir ki, 7 ilə ən gecə bitirməlidir. Orada oxumaq çox rahatdır. Valideynlərimiz narahat olmasınlar. Düzgün ixtisası seçdiyimiz təqdirdə maksimum, təbii ki, ixtisasa görə dəyişir. Məsələn, iqtisadiyyat fakültəsi nəzərə alsaq, 2 saat kifayət edir. Bunu oxumaqla bizim tələbələrimiz əlaçı ola bilərlər. İmtihan qaydaları, dediyim kimi, bir semestrdə 2 imtihan olur. 2 imtihan nəticəsində tələbəmiz keçməsə yenidən şans verilir, üçüncü imtihana girirlər. Sonra semestr tətili başlayır, sonra ikinci semestrdə eyni qaydadadır. Yenə də deyək ki, məsələn, ümumi bir ildə deyək ki, məsələn, 18 dərsdən tələbəmiz 15-ini keçib 3-ü qalıb. Bu səfər məktəb universitet deyir ki, hazırlaşmaq yay məktəbində verir. Hazırlaşırlar yay məktəbində verirlər. Bu da təbii ki, istəyə bağlıdır. Deyək ki, ikisini keçdi, birindən qaldı. Bu səfər nə olur? Bu səfər ikinci kursa keçir. Amma bu dərsdə ikinci kursa buna yük kim olur? Yəni, dərsi biraz ağırlaşır yəni. Dərsdə ilin müddəti gedir. Təşəkkür edirəm Ramal müəllim, ətraflı məlumat üçün. Qeyd etmək istəyirdim efimizin qonağı, Beynəlxalq Təhsil Mərkəzinin rəhbəri Ramal Şəmşədlidir. Biz Türkiyədə təhsildən, Türkiyədə təhsilin üstünlüklərindən, attestatla qəbul qaydalarından danışdıq. Növbəti efirdə, növbəti qonaqlarımızla xidmətinizdə olacaq. Bizə ayrılmış zaman bugünlük bitdi. Bu arada geyinmə görə minnətdarlığım var. Sakura Woman mağazasına təşəkkür edirəm. Hər efir məni belə maraqlı, zövqlü, dəbli geyimlərdən təmin edirlər və istifadə etdiyim aksesuarlara görə isə Baysara Online butikinə minnətdarlığımı bildirirəm. Əgər imtihandan keçə bilməsən, evə gəlmə. İl aləm sənə deyəm. Camatın uşağı haralara qəbul edir. Heç nə yaza bilmədim. Ailəmə, müəllimlərimə, nə deyəcəm axı mən? Sənlə bağlı arzularım var. Türkiyədə təhsil, imtihansız qəbul. Bəli, siz düz yoldasınız. Attestatla heç bir imtihan vermədən Türkiyənin ən yaxşı universitetlərində təhsil ala bilərsiniz.
Hər il ali məktəbə qəbul imtahanlarından sonra topladığı zəif nəticəyə görə şagirdlər arasında intihara cəhd halları baş verir. Əziz valideynlər, təhsil çox önəmlidir. Ancaq ondan da vacib, sağlam və stresssiz gənclikdir. Beynəlxalq Təhsil Mərkəzi ilkin ödəniş etmədən Türkiyənin ən yaxşı universitetlərinə imtahansız atestat ilə qəbul imkanı yaradır sizə. Unutmayın ki, sizin parlaq təhsiliniz uğurlu gələcəyinizdir. Salamlayıram hər kəsi, hər kəsin axşamı xeyirli olsun deyirəm. Bilirsiniz artıq Azərbaycandakı universitetlərin yekun nəticələri bəlli olub, imtahan nəticələri artıq Azərbaycanda stresli anlar başlayır. Tələbələrim, abituriyentlərim çoxdur, bal az olanlar var. Artıq ixtisas seçim mərhələsi başlayıb. Mən bütün abituriyentlərimizə uğurlar arzulayıram və nəticəsindən asılı olmayaraq atestatı əldə edən bütün abituriyentlərimizə uğurlar arzulayıram. Biz Beynəlxalq Təhsil Mərkəzi olaraq 7 ildən də artıq fəaliyyət göstəririk. Bu illər ərzində bizim yüzlərlə Türkiyədə və başqa ölkələrdə təhsil alan tələbələrimiz var. Yüksək dərəcəli universitetlərdə, beynəlxalq dərəcəli universitetlərdə təhsil alırlar və onlarla tələbələrimiz həmin universitetləri yüksək nəticələ bitiriblər və hal-hazırda öz sahələri üzrə Azərbaycanımızda çalışırlar. Tüm nəticəsindən asılı olmayaraq abituriyentlərimizə bildirmək istəyirəm ki, bizə də müraciət edən yüzlərlə şagirdlər olub ki, Azərbaycandan nəticəni az toplayıblar, amma qardaş ölkə Türkiyədə təhsil alaraq bitiriblər yüksək səviyyədə təhsillərini və Azərbaycanda çalışırlar. Onların sırasına hər kəs qoşula bilər. Bu necə baş verir? Bilirsiniz ki, artıq Azərbaycanda Türkiyədə təhsillə bağlı böyük bir kampaniyalar var. Türkiyə dövləti sadəcə Azərbaycan tələbələri üçün deyil, bütün ölkələr üçün atestatla qəbul həyata keçirilir dövlət universitetlərinə. Atestatla təhsil nədir? Mən öncəliklə ondan danışmaq istəyirəm ki, valideynlərimizin ağlında suallar qalmasın. Atestatla təhsil beynəlxalq bir proqramdır. Yəni, sadəcə Azərbaycan tələbələrin gelib Türkiyədə təhsil almağı deyil. Eyni zamanda Türk vətəndaşlarının da gəlib bizim 500, 600, 700 balına daxil olduğumuz universitetlərimizə təhsil almağı deməkdir. Yəni, bu beynəlxalq bir proqramdır. Bizim yəni, bəşə izləyən tamaşaçılarımızda övladları təhsil alanlar var. Özləri bilir ki, həmin universitetdə ən azı 30-40 ölkədən təhsil alan tələbələr var. Yəni, bu beynəlxalq bir proqramdır, bütün ölkələr üçün var. Yəni, bu günkü gündə biz sadəcə atestatla gedib Türkiyədən təhsil ala bilərik? Xeyr. Bugün biz atestatla Türkiyədə, Avropa ölkələrində, Rusiyada, Ukraynada, Amerikada bir çox yerlərdə gedib təhsil ala bilirik. Bəs bizə nələr lazımdır? Məsələn, bugün Türkiyə dövlət universitetləri bir neçə beynəlxalq proqramlar qəbul həyata keçirilir. Bunlar nədir? YÖSTÜ, SAT-dir, ACT-dir, Dövlət İmtihan Mərkəzinin keçirdiyi imtihan nəticəsidir və əlavə olaraq atestatdır və s. proqramlar var ki, biz universitetin saytına daxil olub baxdığımızda görəcəyik ki, həmin universitetin saytında bir çox qəbul proqramlar var. Bəs məsələn, YÖSTÜ nədir? YÖSTÜ bildiyiniz kimi riyaziyyat və məntiqdən oluşan bir proqramdır. Tələbələrimiz, abituriyentlərimiz 2 il bu proqramı hazırlaşaraq Türkiyə Dövlət Universitetinə qəbul ola bilir. SAT nədir? İngilis dili riyaziyyatdır. Yenə şagirdlərimiz 2 il hazırlaşaraq Türkiyə Dövlət Universitetinə qəbul ola bilirlər. ACT imtihanı nədir? ACT imtihanı sırf İngilis dili imtihanıdır. Yəni bir fəndəndir. Hazırlaşaraq qəbul ola bilirlər. Bəs yaxşı atestat nədir? Diqqət edirsinizsə, adını sadaladığım proqramlar maksimum 2 il hazırlaşılır və 1 və 2 fəndən ibarətdir. Bəs atestat nədir? Atestat almaq üçün bizim şagirdimizin neçə ili gedir? 11 ilin. Yəni 11 ilin zəhməti var və plus bunu əldə etmək üçün biz yenidən imtihan veririk 3 fəndən. Və bu demək olar ki, beynəlxalq proqramların içərisində elə ən önəmli proqramlardan biridir. Çünki bizim atestatımız əlimizdə olmasa, əlimizdə YÖS nəticəmiz olsa, SAT nəticəmiz olsa, IELTS nəticəmiz olsa, ACT nəticəmiz olsa, fərqi yoxdur, hansı nəticəmiz olursa olsun, bu olmadan biz mümkün deyil ki, universitetlərə daxil ola bilmərik. Bu Azərbaycanımızda dilədir. Valideynlərimiz bu atestatın önəmini bilməlidir. Bunu, buna məsələn, negativ yanaşmamalıdırlar. Bunu mən kənara atırım, mənim övladım artıq burada bal toplaya bilməyib, bu getməli yox. Valideynlərimiz fikirləşməlidir, 11 ilin nəticəsi, 11 ilin əziyyəti var. Biz bunu xəttləyə bilmərik. Ola bilər, hansısa bir səbəbdən bizim övladlarımız az bal toplaya bilər.
hansısa bir problem ola bilər. Bəlkə ixtisası qrubu düzgün seçə bilməyiblər. Çünki olur bizə yüzlərlə müraciətlər var ki, müraciət edirlər valideynə. Məsələn, hansı ixtisas mən istəyirəm ki, övladım kompüter mühəndisliyini oxusun. Amma baxırıq ki, həmin bunun övladının riyaziyyat bazası yoxdur. Fizikaya marağı yoxdur. Bu kompüter mühəndisliyini oxuya bilərmi? Əlbəttə ki, oxuya bilməz. Və plus humanitar fənlərə marağı yoxdur. Deyir ki, mən istəyirəm ki, övladım gedib hüquq oxusun. Hüquqşünas olmasını istəyirəm. Bu baxırıq ki, əzbərə marağı yoxdur, humanitar fənlərə marağı yoxdur. Bu oxuya bilərmi? Oxuya bilməz. Və yaxud da ki, bizə müraciət eləyir ki, istəyirəm övladım həkimlik oxusun. Amma baxırsan ki, kimya, biologiya marağı yoxdur, zəifdir. Oxuya bilərmi? Daxil ola bilər. Amma oxuya bilməz. O bir dənə cümlə var, deyirlər Türkiyə Dövlət Universitetinə daxil olmaq asandır, oxumaq çətindir. Çətinlik buna görədir ki, düzgün ixtisas seçməməyimiz. Düzgün ixtisas seçdiyimiz təqdirdə əlbəttə ki, bizim oxumamız çətin olmaz, asan olacaq. Çünki bizim elə yüzlərlə tələbələrimiz var. Bilirsiniz, biz digər verilişlərimizdə də studiyamıza dəvət elədiyimiz bizim əlaçı tələbələrimiz var. Onlar diqqət etsəz, Azərbaycanda az bal toplayırlar, amma gedib orada universiteti birinciliklə bitirirlər. Bu çox önəmlidir. İndi valideynlərimizə sual yaranır. Bəs mənim övladım gedib orada təhsil aldığında, atestatla təhsil aldığında diplomları Azərbaycanda tanımayacaq. Diplomları Azərbaycanda tanınacaq və yaxud da ki, deyirlər ki, diplomların üstündə atestat yazılacaq. Mən qeyd etmək istəyirəm ki, illər əvvəl bizim atestatla göndərdiyimiz tələbəmizin diplomudur. Gördüyünüz kimi diplomun üzərində tələbənin ad soyadı, bitirdiyi ixtisas, il və fakültə qeyd olunub. Və aşağı hissəsində diplom beynəlxalq dərəcəli olduğuna görə ingilis dilində eyni məlumatlar qeyd olunub. Və bu da diplomun arxasında qanuni şəkildə Türkiyədə apostil olunmuş variantıdır. Və bu da Elm və Təhsil Naziri tərəfindən, Təhsil və Keyfiyyət Agentliyi tərəfindən tanınan diplomun şəhadət naməsi. Tam qanun olaraq gördüyünüz kimi diplom təsdiqlənilib. Necə təsdiqlənib? Sadəcə hansı sənədlər istənilirsə o sənədlər toplanıb və həmin sənədlər qanuna uyğun, qayda uyğun olaraq sistemə yüklənir onlayn formada və bir ay, iki ay içərisində diplomlar tam olaraq təsdiqlənir sadəcə dövlət rüsumu ödəməklə. Bizdə sual yaranır. Məsələn, bəs biz ixtisas seçimi necə etməliyik? Bilirsiniz ki, Azərbaycanda bir ilik olaraq bizim mərkəzimiz, Beynəlxalq Təhsil Mərkəzi, bizə müraciət edən bütün şagirdlər potensial dəyərləndirmə ixtisas testindən keçirilir. Bu ixtisas dəyərləndirmə testi riyaziyyat, fizika, kimya, biologiya, nə bilim, fərqli-fərqli fənlərdən olacaq imtihan deyil. Günlük həyatımızda qarşılaşacağımız durumlara bizim övladımızın reaksiyasıdır. Onu öyrənir, psixoloqumuz onun nəticəsində müəyyənləşdirir ki, bu gənc hansı ixtisas üzrə təhsil ala bilər. Onu da müəyyənləşdirdikdən sonra həmin ixtisaslar barəsində geniş məlumat veririk. Artıq ona uyğun şagirddə, valideyndə araşdırma eləyir və qərarlaşdırırıq və ixtisas və universitetimizi seçirik. Valideynlərimizin bundan bağlı nöqtə qədər narahatçılıq olmasın. Bizim hər birimizin övladımız, hər birinin xüsusi istedadı var, hər birinə xüsusi olaraq potensialı var. Və hər kəs istedadlıdır. Sadəcə bunu üzə çıxartmaq lazımdır. Üzə çıxartdığımız təqdirdə bizim övladlarımız başarılı olur. Narahatçılıq olmasın, mən övladımı Türkiyəyə göndərə bilmərəm, ay uzaq ölkədə nəzarətsiz qalar, təsirə düşür mənim övladım. Buna da görə narahat olmasınlar. Bilirsiniz ki, biz artıq 7 ildən də artıq fəaliyyət göstərdik. Yəni bizim kifayət qədər təcrübəmiz var, kifayət qədər əlaqələrimiz var. Bizə müraciət edənlər heç vaxt bizdən narazı qalmazlar. İnanın ki, buradan yola salmadan tutmuş, Türkiyədə qarşılama, yataqxana yerləşdirmə, universitet qeydiyyatının aparılması, oturum izni sığortalanması, bütün proseslərin hər birində bizim əməkdaşlarımız, tələbələrimiz yanında olurlar. Və eyni zamanda daimi nəzarət bitirənə qədər, onların kariyerə planlamasından tutmuş, bütün hər şeyə qədər, işlə təminatlığa qədər Beynəlxalq Təhsil Mərkəzi ciddi mənada dəstək verir. Bilirsiniz ki, Beynəlxalq Təhsil Mərkəzinin 150-dən çox partinin olduğu müxtəlif sahələrdə şirkətlər var. Biz tələbələrimizə həmin sahələrdə stajlar yay tətilində təşkil edirik. Həm bu Türkiyədə ola bilər, Avropa ölkələrində ola bilər, Azərbaycanımızda ola bilər. Rəsmi qaydada stajdan keçir, sertifikatını əldə edir və bitirənə yaxın bilirsiniz ki, artıq bir təcrübəsi formalaşır. İstəsə həmin şirkətlərdə işə başlayır, istəsə də fərqli sahələrdə çalışa bilərlər. Və buradan da bunu qeyd etmək istəyirəm ki, bilirsiniz artıq Beynəlxalq Təhsil Mərkəzi 50 tələbəyə təqaüd verəcək, bir illik təqaüd olacaq. Bu təqaüddən bizə müraciət edən şagirdlər yararlana bilərlər, tələbə adını qazananlar. Və onların da o barədə də ətraflı məlumatı əldə etmək istəsələr mütləq şəkildə bizim əlaqə nömrələrimizin əlaqə saxlasınlar. Beynəlxalq Təhsil Mərkəzi eyni zamanda da qeyd etdiyim kimi
yaxşı oxuyan bizim orada tələbələrimizə 50 tələbəyə təqaüd verəcək. Mövsümü şirkətlər var. Bu sezonda müxtəlif kampaniyalarını valideynlərimiz aldatmağa çalışırlar. 100 manata Türkiyədə tələb ol, 200 manata Türkiyədə tələb ol, nə bilim, sıfır xidmət haqqı. Yəni, xidmətin sıfır manata necə xidmət göstərilə bilər? Yəni, valideynlərimiz bunu fikirləşməlidirlər. Yəni, ona görə diqqətli olmalıdırlar. Mütləq şəkildə müraciət etdikləri şirkətin keçmiş fəaliyyətini araşdırmalıdırlar. Və mütləq şəkildə həmin şirkətlə müqavilə bağlamalıdır və müqavilənin bütün bəndlərini bilməlidirlər və orada yaranan sualları dərhal dəqiqləşdirməlidirlər ki, bu nə deməkdir. Və çalışmalıdır maksimum dərəcədə əvvəlcədən xidmət haqqı ödəməsinlər. Qəbul sənəti gəlsin. Qəbul sənəti gəldikdən sonra da xidmət haqqını ödəməsinlər. Qəbul sənəti rəsmi şəkildə Türk Eğitim Müşavirində təsdiqlənsin. Ondan sonra valideynlərimiz xidmət haqqını ödəyə bilərlər. Bu sahədə çox diqqətli olmalıdırlar valideynlərimiz. Mütləq şəkildə sizə vəd olunan, sizə məsələn deyilən hansı universitetsə mütləq şəkildə həmin universitetin saytına daxil olmaq lazımdır. Həmin universitet Azərbaycan tələbələri hansı qaydada qəbul edir, onunla tanış olmaq lazımdır. Yəni bir sözlə valideynlərimiz bu övladların həyatıdır. Yəni 5-ə 3-ə görə qətiyyən aldanmamalıdırlar, diqqətli olmalıdırlar və dediyimiz kimi tanınmış, keçmişi olan mövsümü şirkətlərdən söhbət getmir də. Yəni həqiqətən keçmiş olan şirkətlərlə əməkdaşlıq etməlidirlər, övladlarını o şirkətlərə əmanət etməlidirlər. 4 sənəddən bizə müraciət edərək tələbə adını qazana bilərlər. Atestatdır, atestat götürmüklərsə bitirdiklərinə dair arayışdır. Şəxsiyyət vəsiqəsi və ya pasport, 3-ün 4-də şəkil 6 ədəd, bir də qiymət cədvəli. Bu 4 sənəddən bizə müraciət edərək tələbə adını qazana bilərlər. Hə, ola bilər ki, valideynlərimiz burada artıq ixtisas seçim mərhələsindədirlər, burada cavab gözləyirlər. Necə etməlidir? Əvvəlcədən bronlaşdırma eləyə bilərlər. Bronlaşdırdıqdan sonra heç bir ödəniş etmirlər, buradakı nəticəni gözləyirlər. Buradakı nəticə onları qan etsə, təbii ki, yenə heç bir ödəniş etmədən sənədlərini bizdən götürə bilərlər. Nəticə onları qan etmişsə, təbii ki, burada seçdikləri ixtisas universitetlərdə təhsillərini davam etdirə bilərlər. Türkiyədə təhsil almaq istəyən abituriyentlərin nəzərinə biz Beynəlxalq Təhsil Mərkəzi olaraq sizə istədiyiniz ixtisas üzrə Türkiyənin ən yaxşı universitetlərində bakalavr, magistratura üzrə qiyabi, əyani, distant təhsil almaq şansı təqdim edirik. Əgər ixtisas seçimində qərar verə bilməmisinizsə, mərkəzimiz sizi ixtisas seçim testinə keçirərək uyğun olduğunuz ixtisası müəyyənləşdirir və sizə universitetlər təqdim edir. Siz seçdiyiniz universitetə qəbul üçün lazım olan sənədləri təqdim edir və ödəniş etmədən müqavilə bağlayırsınız. Sənədiniz rəsmi şəkildə Türk Eğitim Müşavirliyində təsdiqlənir və təsdiqlənmiş sənədi təqdim etdikdə siz xidmət haqqı ödəyirsiniz. Bununla yanaşı, tələbələrimizin qarşılanması, yataqxanaya yerləşdirilməsi, dərs qeydiyyatının aparılması, sığorta və miqrasiya əməkdaşlarımız tərəfindən həyata keçirilir. Qeyd edək ki, mərkəz ixtisasınız üzrə sizə staj proqramlarının təşkil olunmasında da köməklik göstərir. Türkiyədə təhsil alaraq gələcəyiniz və hədəflərinizə uğurlar arzulamaq üçün bizə müraciət edin.